Hər vaxtınız xeyir, əzmin keçirlər. Bu çıxışımda mən istəyirəm Mingəçevir sakinlərinin diqqətinə bu günə qədər bizim üçün ən ağırlı yerləri olan problemləri çatdırım və bu cür problemlərin bu günə qədər heç vaxt həlli olmayıb, bu günə qədər deputat deyib yalnız adını və biabırçı açıqlamalarını eşitdiyimiz insanların heç bir şəhər sakininə köməyi olmayıb. Mən istəyirəm bu məsələləri qabardım. Əgər biz bu seçkilərdə qalib olarıqsa, biz ona görə deyirəm ki, namizədlər içində həqiqi mənada insanlara yanan namizədlər var. Əgər biz seçiləriksə, əgər Mingəçevir sakinləri, Mingəçevir 47 saylı seçki dairəsinin ərazisində yaşayan insanlar bizi məsləhət bilərlərsə, seçərlərsə, biz həmin problemlərin maksimum həllinə çalışarıq. Nədir bu məsələlər? Deməli, uzun illərdir Mingəçevir şəhərində müraciət elədiyimiz müəssisələrin qapısının arxasında qalmağımız. Nə qədər insanlar işlə bağlı, öz məsələləri ilə, problemləri ilə bağlı Mingəçevir şəhər icra hakimiyyətinin qapısının arxasında qalıbdır. Hətta növbələrə belə yazılmağı bunlara problem eləyirdilər. Eləyiblər, eləyirdilər, eləyəcəklər, əgər yenə də biz seçimimizi doğru eləməsək. Bu məsələlərin həlli üçün hər hansı Mingəçevir ərazisinə aid olan deputata müraciət edən vaxtı nə cavab almışıq? Araşdırarıq. Nəyi araşdırırsan? Axı sən kimsən araşdırırsan? Tədqiqatçısan? Həll eləmək lazımdır insanların problemini. Araşdırmaq deyil. Müəssisələrin rəhbərlərinin qapısının arxasında durmaq, biz cəmadın, bəgər boynuna mı, alnına mı yazılmış bir yazıdır? Olmaz axı belə. Şəhər rəsmiləri, şəhərdən seçilən millət vəkili, vəkil olaraq, özü də millətin vəkili olaraq mütləq cəmadın problemlərini həll eləməlidir. Əks təqdirdə o adam heç vaxtı millətin vəkili adını daşımamalıdır, utanmalıdır, geri durmalıdır. Baxın, əsas məsələyə keçək. Biz gedirik icra hakimiyyətini orada rəsmi nümayəndələrin qəbuluna. Çox asandır. Olarsa sadəcə cəmadı yola verirlər. Biz icra başçısının yanına girmək istəyirik və problemimizi demək istəyirik və həllini tələb edirik, xahiş edirik. Neynirlər? Sadəcə olaraq insanları ya qəbul eləmirlər, ya da ümumilikdə qəbul edib hamıya hə, yaxşı deyirlər və salam. Səhərsi günü görürsən ki, heç bir insanın problemi həll olunmadı. Neynirlər əvəzində? Gedirlər şəhərin heç yaramayan, aidiyyatı olmayan bir hissəsində asfalt örtüyünü dəyişirlər. Hansı ki, orada asfalt örtüyü də yaxşıdır. Həmin o məkanda dairə yaradırlar. Yaxud üçbüzaq formasında keçid yeri düzəldirlər. Ehtiyac yoxdur. Bu sadəcə insanların faciəsi üçün yaranıb, yararlıdır, üzr istəyirəm. Başqa bir şey yararlıdır. İnsana əvvəlcə onun yaşayışı maraqlıdır. Siz məhz yapışmışsınız sement betondan, asfaltdan, buradan yaxşı pul çıxır, ona görə. İkinci məsələ, insanlara, dolana bilməyən insanlara, gənc ailələr, ən çox onun içində daha çox gənc ailələr var, insanlar dolana bilmirlər, bir iş deyir, ailəni dolandırmaq olmur, uşaqların evdə sayı çoxdur, onların məktəb problemlərini həll eləyə bilmirlər, sosial istəyirlər, gedirlər insanlar, müraciət edirlər həmin müəssisəyə ki, bunlara sosial yardım yazılsın, onlar sosial yardımdan təmin olunsun. Neynirlər əvəzində orada, bunlara nə məsləhətlər görürlər, nə cür köməkliyə edirlər, heç bir köməkliyə eləmirlər. Sosial yardım alanların 70-80% bilirsiniz kimlərdir. Bir də görsən ki, ən bahalı maşınlarda düşürlər, gedirlər sosial kartı salıb, oradan pul götürürlər, pul çıxardırlar. Əvvəllər daha biabırçılıq idi. Baxırdın, harada imkanlı pulu olan insanlar var, gəlirlər sosial təzminat almaq üçün girirlər və hər bir problemi həll eləyirlər yerindəcə. Yəni, dırnaq arası problemi.
həll edirlər və onlar hamısı sosial yardım ala bilirlər. Bunlar kimdir? Bunlar pullu insanlardır. Bunların heç o pula ehtiyacı yoxdur. Amma yenə də alırlar. Əzilən, yenə də yaşaya bilməyən kimdir? Haqqı olanlar. Haqqı olan cəmaat ala bilmir. Haqqı olan insanlar, haqqı olan ailələr ala bilmirlər. Onlar iş tələb edirlər. İş də yoxdur. Məşğulluğa müraciət edirlər. Məşğulluq hamının adını qeyd alır. Məşğulluq müəyyən bir kampaniya dövründə, belə deyək, kampaniya dövründə qısa müddətli müqavilənə işlər atırlar ortaya və insanlara müvəqqət olaraq həmin işləri verirlər. İşlər, güya insanlar işlə təmin olundu. Bunların maaşları necə verilir? Elə yer var, normal verilir. Elə yer var, 2 ayla bir, 3 ayla bir verilmir. Bu insan neynəsin? Bu insanlar necə yaşasın axı? Bu sosial problemlərdir. Şəhər həddində bunu həll eləmək olmaz. Şəhərdən seçilən millət vəkili bu məsələlərin həllində, şəhər səviyyəsində belə həllində maraqlı olmalıdır, ona kömək eləməlidir. Millət vəkilisən, bu problemləri abartmalısan, qabartmalısan, səni ora müqəvva qoymurlar, müqəvva seçməyiblər, səni orada gözəllik yarışmasına aparmayıblar, qalistuku vurasan, nə bilim, qaşını gözünü düzəltdirəsən, saçını xına qoyasan, nə bilim, nə qoyasan, rəng qoyasan, nə inəsən, oturasan, bundan ötürü deyilməyib ki, sən gedəsən, oturasan orada. Siz insanların problemini həll eləməlisiniz, ona görə. Şəhərdə olan müəssisələr, məktəb, təhsil müəssisələr. Təhsil müəssisələrində o qədər problem var ki, adam eşitdikcə ağlamaq istəyir. Bu məsələləri millət vəkili olaraq, deputat olaraq gəlib dinləmək olmaz. Bu müəllimləri, axı siz bu müəllimlərin, əksər müəllimlərin saxtakarlığından istifadə edib seçilmişsiniz. Niyə bəs bulan problemini həll eləmirsiniz? Elə müəllimlər var ki, onlar dərs saatı ala bilmirlər. Onların problemi var. Məsəl üçün, Mingəçevir şəhərində bir nömrə məktəbdə mən müəllimlər tanıyıram ki, müəllimlər tanıyıram, onların problemi var. Nədir problem? Dərs problemi. Onlar qanuni formada təmin olunmalıdır dərs saatindən, amma onların dərs saatı kəsilmiş, dərs saatı bir də kəsilir. Olur 6 saat, 4 saat. Bu nə biabırçılıqdır? Bu nə biabırçılıqdır? Siz onları alət kimi istifadə eləmişsiniz zamanında. Yenə də istifadə edirsiniz, yenə də yalvarırsınız. Məktəblərdə təhsilin səviyyəsi çox aşağıdır. Bilirsiniz, nədən irəli gəlir bu? Çünki şəhərdə biabırçılıqlar baş alıb gedir. Kimsə kimdənsə işinə görə, saatına görə bir-birinə pay söz verən, pul söz verən, rüşvət söz verən belə şeylər olmamalıdır. Burada müəllimlərin, ziyalıların hərə öz seçildiyi dairədə müəllimlərin, ziyalıların hər birinin məsələsini dinləməlidir, orada olan problemləri öhdəsinə götürməlidir, yetərincə çalışmalıdır ki, onları həll eləsin. Əvəzində bizim deputatlar nə edir? Sadəcə olaraq gəlib ərazidən keçərək, yaxud yaxın ərazilərdən keçərək, sifariş verərək paketlərini alıb gedirlər. Belə şey olar. Budur millətin vəkili, budur millətin qeydinə qalan deputat. Belə şey olmur, ola da bilməz. Mingəçevir üçün ağırlı, bəlalı yerlərdən biri də Dövlət İstilik Elektrik Stansiyasıdır. Orada işçilərin çoxu ot yoldururlar. Ot yoldurmaq lazım deyil, həqiqətən onlara işi vermək lazımdır. Normalında işləyənlərin haqqına girmək olmaz, insanlar icazə istəyir, icazə istəyən zaman onların haqqını kəsmək olmaz, orada təhlükəsizlik problemini həll eləmək lazımdır. Bu bir il ərzində, son bir il ərzində bilirsiniz neçə nəfər, məsəl üçün, o istilik elektrik stansiyasında öldü. Bilirsiniz, yəqin ki, bilirsiniz. Bu biabırçılıqların qarşısını almaq lazımdır. Millət vəkili yalnız faciə vaxtı gəlir, kiməsə baş sağlığı verir və çıxıb gedir. Budur millətin vəkili. Bəs bu problemləri kim həll eləməli, elətdirməlidir? Kim? Mingəçevir balaca şəhərdir, burada insanların problemini həll eləmək üçün elə özümüz də yetərliyik. Özümüz bir-birimizin dəstəyi ilə bu məsələləri həll eləyə bilirik.
rəsmi dairələrlə. Heç parlamentdə o məsələni qaldırmasan da olar, qaldırmasaz da olardı. Keçək səhiyyəyə, Mingəçevirdə səhiyyə biyabırçılıqdır. Səhiyyə son 2 ildə az qala cəllatlıqla məşğuldur. Mingəçevir xəstəxanası az qala morqa oxşuyur. Belə olmamalıdır. Ən sabahlı, praktik cəhətdən keyfiyyətli həkimlər buradan üz döndərdi, getdi. Xarici ölkələrə getdi, rayonlara, başqa yerlərə, özəl müəssisələrə, klinikalara getdilər. Niyə getdilər? Niyə bircə dəfə gəlib maraqlanmadınız? Niyə bircə dəfə insanların halına yanmadınız? Əksinə, xəstəxananın yaratmaz işlərinə, müalicəsinə etiraz olaraq səsini qaldıranları tutdurduz. Etiraz eləyənləri susturduz. Özünə qəsd eləyənlərin ailəsinə hədə qorxu gəlirsiniz, hədə qorxu gəldiniz, qanını batırmaq istədiniz, batırdınız bəzilərini, amma yenə də bizim millət vəkillərimiz, daha doğrusu bu Mingəçevirdən seçilən millət vəkilləri, əsas da 47 saylı dairədən seçilən vəkil dillənmədi. Adam əksinə, başqa bir şey, qəzadan sonra çox saylı tələbələrin qəzaya düşdüyü bir hadisədən sonra soruşur. Mən soruşur, yox çox üzr istəyirəm, deyir, açıqlama verir. Mən filankəs xanımla görüşdüm. Adam o qədər məlumatsızdır ki, bilmir ki, o filankəs dediyi xanım deyil, kişidir. Deməli, bu adam heç nəyə maraqlanmır. Maraqlanmır, vallah maraqlanmır. Adam başqa şeylə məşğuldur. Çıxsınlar, gərəksiz, cəmadı çox-çox üzr istəyirəm, heyvan yerinə qoyub da o sözləri yeritmək istədikləri cümlələri atırlar ortaya, baş qatırlar. Belə olmamalıdır, olmamalıdır. Heç olmasa millət vəkili, heç olmasa seçildiyin dairədən insanların problemindən məşğul ol, şəhərdə olan xırda məsələlərlə məşğul olun. Kənardan işçi qüvvəsi axtarırsınız, Mingəçevir doludur işçi qüvvəsi ilə. İş axtarır cəmat. Cəmat iş tapa bilmir. Siz neçə illərdir mən işsiz qoydunuz sifarişlə. Niyə? Mən işləsəm, mən millətimə, mən cəmatıma xeyir verməliyəm. Nə qədər ki əldən düşməmişəm, yararlıyam, mən millətimə nə cür xeyir verə bilərəm? Öz sahəmdə və digər bacardığım sahələr. Siz buna imkan verin. Harda şərəfsiz var, gətdiniz, 30 durduz müəssisələrdə. Birini tutduz restorandan gətirdiniz, qoydunuz, birini heç aidiyyatı olmayan yerlərdən gətirdiniz, qoydunuz. Müəssisələrin rəhbərlərinə baxırsan, biyabırçılıqdır. Heç nədən anlayış olmayan insanları nəyinsə müqabilində otuzdurduz müəssisələrə. İnsanları çöktürdünüz, işini bilənləri diksindirdiniz, hər bir sahədə belə problemlər yaratdınız. Bu problemləri həll eləmək iqtidarında və gücündə olan kimdir? Millət vəkili, deputat. Bizdə nə oldu bugünə qədər? Heç bir şey olmadı. Ona görə də, əziz Mingəçevirlər, diqqətli olun belə şeylərdə. Bugünkü seçimlərdə nə qədər desəz ki, inamsızlıq, saxtakarlıq olacaq, siz bunun qarşısını almağa çalışın. Gəlin, saxtakarlığın və biabırçılığın qarşısını bir yerdə alaq və normal namizədlərə səs verək. Bir normal namizəd bu dəfə qalib olarsa, 5 il siz onu baxın sizin halınıza nə qədər, nə dərəcədə yanacaq, xoşunuza gəlməzsə növbəti seçkilərdə bir daha aktiv olun və bu aktivliyi siz özünüz gələcəkdə hiss eləyəcəksiniz ki, nəticəsi necə oldu sizin həyatınızda. Siz özünüzü düşünün, özünüzü düşünən insan olun. Düşünməyin ki, saxtakarlıq sizin bütün ümidlərinizi qıracaq. Sizin düşündüyünüz, sizin seçiminiz sizin qarşınızda olmayacaq günün birində. Ola bilər, nə qədər siz aktivsizsə, bunlar hamısı reallığa çevrilə bilər. Nə qədər ki, passiv olub, evdən çölə çıxmayacaqsınız, səs verməyəcəksiniz, səs verməyə gəlməyəcəksiniz və imkan verəcəksiniz ki, bu saxtakarlar yenə də öz bildiklərini eləsinlər və o zaman siz yenə də pis yaşayış tərzini davam elətdirməyə məhkumsuz. Buna görə də mən istəmirəm ki, Mingəçevir cəmadı bu dərəcədə imkanı ola-ola təbii sərvətlər burada da və
şəhərimizdə də var. Bundan biz istifadə edə bilmiriksə, özümüz üçün istifadə edə bilmiriksə, deməli günah bizim özümüzdədir. Biz bunu tələb eləmiriksə, günah bizim özümüzdədir. Bizim yaşadığımız Mingəçevir şəhərində bunun suyu da var, işığı da var, hansı ki burada istehsal olunur. Su bizim başımızın üstündən keçir. Su bizim təhlükəmiz sayılır bu şəhərdə, amma biz ondan nə cür istifadə edirik? Qram-qram, ölçü-ölçü istifadə edirik. Hanı bizim namizədimiz, hanı bizim ən çox istədiyimiz adamlar? Bax, biz bunu bugün reallaşdırmalıyıq, aktuallaşdırmalıyıq. Biz elə etməliyik ki, bizim istədiyimiz adam bizim halımıza yansın. Necə ki, hamınız, belə deyək, sırf əvvəlki adamlara, namizədlərə, seçilmiş deputatlara yaxın insanlar tərif edirlər. Bax, bu tərifi reallaşdırmaq və göstərmək lazım idi. Göstərə bilməzdi. İndən sonra da göstərmək lazımdır. İnsanlara nə dərəcədə yanındığımızı, nə dərəcədə insanların yanında ola biləcəyimizi və nəyi deməyi bacardığımızı biz insanlara göstərməliyik. İnsanlar da bizi eşitməli, inanmalı və bunların ötəsindən gələ biləcəyimizə əmin olmalıdır. Bir daha hər birinizə təşəkkür edirəm və seçkilərdə hər birinizi aktiv olmağa çağırıram. Gəlin, bülletenizdən özünüz istifadə edin ki, sizin haqqınıza girən olmasın. Təşəkkür edirəm.